35 milyon kvadrat kilometr. Avrasiya ərazisinin 65%. 3,5 milyard insan. Dünya əhalisinin yarısı. Bunlar Şanxay Əməkdaşlıq Təşkilatına üzv olan ölkələrin ümumi göstəriciləridir. Biz Qazaxıstanın paytaxtı Astanadayıq. Şəhər təşkilatın sayca 24-cü zirvə toplantısını qəbul etməyə hazırdır. Bu ilki tədbirdə Çin, Rusiya, Pakistan, Türkiyə və Azərbaycan liderləri də daxil olmaqla 16 ölkənin dövlət və hökumət başçıları, ümumilikdə isə 10 mindən çox qonaq iştirak edəcək. Zirvə toplantısına eyni zamanda BMT-nin baş katibi Antonio Guterres də qatılacaq. Bəs bu sayda mötəbər qonağı Qazaxıstanın paytaxtına toplayan Şanxay Əməkdaşlıq Təşkilatı nədir? Sovet İttifaqının süqutundan sonra Rusiya və Çin arasında həmçinin Mərkəz Asiyada bir sıra açıq sərhəd məsələləri qalmaqda idi. Bunların qarşılıqlı həlli üçün 1996-cı ildə Şanxayda Çin, Rusiya, Qazaxıstan, Tacikistan və Qırğızıstan arasında saziş imzalanıb. 1997-ci ildə isə sərhədyan ərazilərdə silahlı qüvvələrin sayının qarşılıqlı azaldılması barədə müqavilə. Artıq 2001-ci ildə Şanxay beşliyinə Özbəkistan da qatılır və bununla da Şanxay Əməkdaşlıq Təşkilatı yaranır. 2017-ci ildə Hindistan və Pakistan, 2023-cü ildə isə İran da onların sıralarına qəbul olunur. Cari zirvə toplantısında isə Belarusa da üzv statusunun verilməsi gözlənilir. Azərbaycan təşkilatın işində artıq ikinci dəfədir ki, dialoq üzrə tərəfdaş statusunda iştirak etmiş olur. Bu ilki zirvə toplantısının əsas məqsədi Qazaxıstan prezidenti Kasım Jomart Tokayevin dili ilə desək, dürüst və açıq qlobal dialoqun başlanılması, təhlükəsizlik sahəsində yeni yanaşmaların qəbul edilməsi, ədalətli iqtisadi mühitin yaradılması və planetin təmizliyi naminə lazımi səylərin göstərilməsidir. Məqsədlərdən danışmışkən, təşkilatın fəaliyyətində fikir ayrılığı yaradan məsələlər də var. Belə ki, Rusiya tərəfi təşkilatın daha çox təhlükəsizlik problemlərinə fokuslanmalı olduğunu düşündüyü halda, rəsmi Pekin üzv ölkələri ixrac bazarı kimi görür və ildən ilə iqtisadi müzakirələrə daha çox diqqət ayırır. Rusiya Çinin artan iqtisadi hegemoniyasından narahatdır və məhz ona görə Pekinin ən qısa zamanda təşkilat çərçivəsində vahid inteqrasiya sahəsinin yaradılması təşəbbüsünü yubadır. Digər tərəfdən, təşkilatın coğrafiyasının ciddi şəkildə genişlənməsi buna zəmin yaradır. Təbii ki, bu cür geniş əhatəsi olan təşkilatın qonaqlarını qəbul etmək heç də asan iş deyil. Astana buna ciddi hazırlaşıb. 60 kilometr yol, 200 küçə təmir olunub. Ümumilikdə abadlıq işlərinə 32 milyon dollar xərclənib. Yeni səkilər salınıb, dayanacaq və parkinglər inşa olunub. Restoranlarda menyular belə üzv ölkələrin dillərində tərcümə edilib. Təhlükəsizlik də öz yerində. Polis gücləndirilmiş iş rejimində çalışır. Şəhərin əsas magistrallarında postlar qurulub. Görülən işlər akordanın tədbirə nə dərəcədə böyük əhəmiyyət verdiyini göstərir. Eyni zamanda Qazaxıstan Şanxay Əməkdaşlıq Təşkilatı çərçivəsində özü üçün yeni siyasi və iqtisadi imkanlar axtarır. Həmçinin qlobal problemlərin həlli üzrə vasitəçi rolunu oynamağa çalışır. Tədbirin yekunlarına dair Astana bəyannaməsi qəbul olunacaq və Qazaxıstanlı ekspertlər bunu tarixi sənəd adlandırırlar. Zirvə toplantısı daha nələrlə yadda qalacaq? Bunu zaman göstərəcək. Fikrət Doluxanov, İlqar Abdullayev, Aytan Şükürova, İTV Xəbər, Astana, Qazaxıstan.